Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar, söz verdiyimiz kimi Ukraynadan daha dəqiq ogrod.ua saytından aldığımız toxumların çıxış vəziyyəti barədə sizi məlumatlandıracağız. Bu gördüyünüz toxumlar qarpız toxumlarıdır, Royal Majestic. Orta sıradakılar isə Novinka balqabaq növüdür. Bu sağ tərəfdəki işitirlər isə Chernogorets qarpız növüdür. Yəni onun iştirləridir. Digər iştirlərə də nəzər yetirək. Ümumilikdə çıxış bizi qane etdi. Bu da pomidor növüdür. Və onları unutmamaq üçün, səhsanmamaq üçün hamısının adlarını yazmışıq. Bu pomidor oranj sortudur. Və bu çıxış vəziyyəti bizi qane edən digər pomidor isə turqoyaq pomidor növüdür. Yəni salxımvari. Əvvəlki videomuza baxmışsınızsa, orada hər birinin şəkilləri ilə məlumat vermişik. Və bu da çıxış az olsa da maraqlı bir sortdur. Armud formasında qırmızı rəngli Grusha Rozovaya. Bu, dediyim kimi, armud formasında olan bir pomidordur, qırmızı rəngli. Bu isə adını da ekrandan görürsünüz, adaqum qaroxu, yəni yaşıl noxuddur, yəni ulitka üsulu ilə əkmişik və bir etap onları əkib artıq stəkanlara köçürmüşük. Gördüyünüz kimi artıq həyətə köçürüləsi boyda bir ştil əmələ gəlmişdir. Yəni bunun çıxışı da bizi qane etdi. Biraz öncəki videomuzda da görə bilərsiniz, ilbiz üsulu ilə əkin. Və bu da badımcan növüdür, ağ rəngli badımcan, iceberg növündə olan badımcan, artıq irəli keçmiş, önə keçmiş, yəni bir qədər böyümüş tillər vardır. Adını görürsünüz, badımcan iceberg və bu pustotelli belli pomidorudur, yəni biber formasında içərisi bir qədər boş olan biberi oxşadan pomidor və burada isə həmişə yaşıl kiparis toxumlarını əkmişik və cücərtilərin çıxdığını görürsünüz. Heç 90% da olmasa yenə çıxış vardır, yəni kifayət edir və buna oxşar digər Avropa küknarıdır. Bir ədədi cücərib, yəni bu qaba əkdiyimiz toxumlardan yalnız biri cücərib. Ümumilikdə əkdiyimiz toxumların çıxışı bizi qane edir. Bu başqa toxumdur, yəni özümüz əkdiyimiz qarğıdalı, xiyar, kabaqçı toxumları. Yəni ogrod.ua saytı etibar etmək olar. Bunlar isə çeyləşdirilərdir. Stəkanlara köçürülüb və artıq açıq sahəyə köçürülməsi üçün yararlı vəziyyətə gəlib çatıbdır. Görürsünüz, həşəratlar onları tozlandırmaqla məşğuldurlar. Yəni, çiçəkləri tozlandıraraq meyvənin əmələ gəlməsində iştirak edirlər. Bəli, bu saytdan qeyd elədiyim ogrod.ua saytından sifariş edə bilərsiniz və etməkdə çətinlik çəksəniz, bizə müraciət eləyə bilərsiniz. Bizim çiyələklər inkişafdadırlar. Və burada da yağlı tərə adlandırdığımız tərədir, yəni onun toxumlarını mən vaxtı ilə götürmüşdüm və çox gözəl dadlı dolğası çıxır və qabda əkmişəm. Həmçinin ona pərpətənin tərəsi də deyilir. Bu da kiçik istixanamın kənardan görüntüsü. Sağ olun, Allahım anında.